Bu kadrlara diqqətlə baxın. İranla mübarizə aparan Epstein alyansı İranda vurduqlarını iddia etdikləri hədəflərin görüntülərini yayımlayır. Videoda diqqət çəkən məqam isə budur. Hədəf alınan qırıcı və helikopterlər partlayışdan sonra belə olduqları yerdə sabit vəziyyətdə qalır və heç bir real dağıntı və ya hərəkət müşahidə olunmur. Bu isə sual yaradır. Əgər bunlar real texnikadırsa, niyə zərbədən sonra belə dəyişməz şəkildə yerində qalır? Bu görüntülər bəzi hallarda vurulan obyektlərin saxta maketlər və ya aldadıcı hədəflər ola biləcəyini düşündürür. Gəlin sizə ətraflı şəkildə izah edeyim. Belə ki, müasir müharibələrdə yalnız silahların gücü deyil, aldatma, maskalanma və texnoloji manipulyasiya üsullarda mühüm rol oynayır. Son illərdə müxtəlif ölkələr kimi İran da hərbi infrastrukturu qorumaq və düşmən kəşfiyyatını çaşdırmaq üçün saxta hərbi hədəflərdən geniş istifadə edir. Bu üsulda İran bəzi maket hərbi texnikalar, məsələn, hava hücumundan müdafiə sistemləri, raket buraxılış qurğuları, təyyarələr, helikopterlər və ya hərbi qərargahları təqlid edən modellər hazırlayır. Lakin bu maketlər sadəcə vizual olaraq deyil, texnoloji baxımından da real görünəcək şəkildə hazırlanır. Bunun üçün maketlərə elektrik kabelləri, isitmə avadanlıqları, elektron siqnal qurğuları quraşdırılır. Bu sistemlər maketin istilik və elektron izlərini real texnika kimi göstərməyə imkan verir. Müasir kəşfiyyat vasitələri, xüsusilə PUA-lar və uzun mənzilli kəşfiyyat təyyarələri hədəfləri çox vaxt termal kameralar vasitəsilə aşkar edir. Bu kameralar obyektlərin yaydığı istiliyi analiz edərək onların real texnika olub olmadığını müəyyənləşdirməyə çalışır. Saxta maketlərdə quraşdırılan isitmə sistemləri isə həmin obyektlərin termal görüntüsünü real tank, raket qurğusu və ya radar sistemi kimi göstərir. Nəticədə kəşfiyyat vasitələri bu hədəfləri real hərbi texnika kimi qəbul edir. Bununla yanaşı bəzi maketlərə radar əks etdirici və radio siqnal qurğuları da əlavə edilir. Bu qurğular sayəsində radarlar həmin maketi real hərbi obyekt kimi görür. Elektron kəşfiyyat sistemləri isə ondan gələn siqnalları real avadanlıq kimi qəbul edə bilir. Nəticə, düşmənin resurslarının boşa yerə xərclənməsi. Belə saxta hədəflərin əsas məqsədi düşmənin diqqətini və silahlarını yanlış istiqamətə yönəltməkdir. Nəticədə, qırıcılar, raketlər və pilotsuz aparatlar real obyektlər əvəzinə maketləri vurur. Hücum edən tərəf bahalı silahlarını boşa yerə istifadə edir. Real hərbi texnika isə gizli və təhlükəsiz qalır. Xüsusilə hava müdafiə sistemləri, raket buraxılış qurğuları, hərbi qərargahlar, təyyarə və helikopter bazaları kimi strateji hədəflər bu üsulla təqlid olunur. Çox vaxt bu maketlər o qədər real görünür ki, uzaqdan kəşfiyyat aparan sistemlər onları həqiqi hərbi obyektlərdən ayırd etməkdə çətinlik çəkir. Bu taktika müasir hərbi strategiyada aldadıcı hədəf texnologiyası kimi tanınır və bir çox böyük dövlətlər tərəfindən istifadə olunur. Məqsəd sadədir: düşməni yanlış hədəfə yönəltmək, onun kəşfiyyatını çaşdırmaq və real hərbi gücü qorumaq. Bu səbəbdən belə saxta sistemlər müasir müharibələrdə getdikcə daha böyük əhəmiyyət qazanır.